Yevlaxda kiçik və orta biznes evi fəaliyyətə başlayıb. Tədbirdə iştirak edən İqtisadiyyat Naziri Mikail Cabbarov, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov və Yevlax Şəhər İcra Hakimiyyətinin başçısı Anar Tağıyev dövlət və özəl qurumlar tərəfindən göstərilən xidmətlərlə KOBEV-in foyesində təşkil olunmuş mikro və kiçik sahibkarlıq subyektlərinin ailə təsərrüfatlarının məhsullarından və əl işlərindən ibarət sərgi ilə tanış olublar. Artıq bu Kiçik Orta Biznes İnkişafı Agentliyinin nəzdində fəaliyyət göstərən ikinci KOBEV-idir. Birinci KOBEV-ini biz keçən il Xaçmaz rayonunda açmışıq. Bu il isə Yevlax rayonundayıq. Ümumiyyətcə KOBEV-i nədir və sahibkarlara nə kimi xidmətlər verəcək? Burada ilk növbədə bir pəncərə prinsipi fəaliyyət göstərəcək və sahibkarlar vaxt itkisi, maliyyə itkisi olmadan burada xidmətlərini şəffaf və operativ olaraq alacaqlar. Hesab edirik ki, burada dövlət orqanlarının bir yerdə toplaşması da sahibkarlara önəmli bir dividend kimi olacaq. Yevlax KOBEV-ində sahibkarlara vergi, əmlak, kommunal xidmətlərə qoşulma, qida təhlükəsizliyi, kənd təsərrüfatı, reklam, poçt, lisenziya və icazələrin alınması üzrə dövlət qurumları tərəfindən xidmətlər göstəriləcək. Bundan başqa özəl qurumlar bank, sığorta, lizinq, tərcümə, layihələndirmə kimi zəruri biznes xidmətlərini təqdim edəcəklər. Ümumilikdə Yevlax KOBEV-ində sahibkarlara 16 dövlət və özəl qurum tərəfindən 200-dən artıq xidmət göstəriləcək.